Astara və Lerik dağlarının məhsul olan bu təbii bal min bir dərdin dərmanıdır. Ekranda gördüyünüz nömrələrə zəng eləmək kifayətdir ki, möcüzəvi faydaları olan bu balı evinizə gətirək. Elə indi sifariş eləyin. Çatdırılma pulsuzdur. Vəziyyət gərginləşdi. Lavrova təcili zəng olundu. Videoya keçmədən əvvəl kanalımıza abunə olmağı və bildirim butonunu aktiv etməyi unutmayın. Ukrayna Xarici İşlər Naziri Dimitri Kuleba və Rusiyalı həmkarı Sergey Lavrov arasında təcili telefon danışığı başlayıb. Axaraz xəbər verir ki, buna səbəb Donbasda vəziyyətin gərginləşməsi olub. Bugün Birləşmiş Qüvvələr əməliyyatı zonasında qeyri-qanuni silahlı birləşmələr provokasiya törədərək bir Ukraynalı əskəri öldürüb, digərini isə yaralayıb. Bu açıq şəkildə atəşkəs rejimini pozmaq və prosesin sülh yolu ilə tənzimlənməsinə qarşı çıxmaq deməkdir. Mən mövcud vəziyyət və ondan çıxış yollarını müzakirə eləmək üçün Rusiya Xarici İşlər Nazirliyi rəhbəri Sergey Lavrovla təcili danışığa başladım, deyə Kuleba bildirib.